Bakı Muzey Mərkəzində Azərbaycan-İsrail Aziz Beynəlxalq Təşkilatının təsis qurultayı keçirilib. Qurultayda səfir Danstav, misiya rəhbərinin müavini Avital Rosenberg, konsul Orli Dafnasona, Nativin Azərbaycandakı regional nümayəndəsi Hayim Fikman, Milli Məclisin deputatları Rasim Musabəyov və Rauf Əliyev, Azərbaycan Yazıçılar Birliyinin katibi xalq yazıçısı Çingiz Abdullayev, Avropa Yahudi Cuması'nın baş ravini Şinor Sigal, İsrail Malot Tarşixa və Kiryat Ekron şəhərlərinin bələdiyyə başçıları, İsraildə Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Yeganə Salman, İsrail-Azərbaycan bayraqları altında çalışan Kanal 24-ün rəhbərləri və digər qonaqlar iştirak ediblər. Açılış nitqi ilə çıxış edən İsrailin Azərbaycandakı səfiri Danstav iki ölkə arasındakı uğurlu inkişafı, xalqlar arasındakı dostluğu vurğulayıb və qeyd edib ki, yahudilər Azərbaycanda 2500 illik tarixə malikdir. O, Azərbaycan dövlətinin mövqeyinin İsrail dövlətinə və dünyaya çatdırılmasının assosiasiyanın hədəfindən olduğunu vurğulayıb. Aziz Təşkilatının baş direktoru Lev Spivak deyib ki, təşkilatın əsas məqsədlərindən biri beynəlxalq münasibətlərin, iqtisadi, siyasi, xarici əlaqələrin inkişafı sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirləri təbliğ etməkdən ibarətdir. Milli Məclisin deputatı Rasim Musabəyov Əzizin tarixi barədə məlumat verib. Millət vəkili Rauf Əliyev Azərbaycan və İsrail arasında dostluq əlaqələri barədə çıxış edib. Tədbirdə İsrailin müxtəlif şəhərlərindən olan nümayəndələr Azərbaycan və İsrail arasında əlaqələr haqqında öz təəssüratlarını bölüşüblər. Daha sonra prosedura uyğun olaraq qurumun nizamnaməsi qəbul edilib. Bundan sonra keçirilən səsvermə nəticəsində Vahid Bayramov Azərbaycan-İsrail Beynəlxalq Assosiasiyasının Azərbaycan nümayəndəliyinin sədri seçilib.